Əməkdar artist Bəsti Sevdiyeva yenidən nənə olub. Müğənni bir müddət əvvəl evləndirdiyi oğlu Ayxanın övladı dünyaya gəlib. İfaçı yeni doğulan qız nəvəsinə Ayasofya adı qoyub. Ayxan xanımı və övladı ilə Rusiyada məşhurlaşan Azərbaycanlı ifaçı Hamlelin qardaşı Samədinin toyuna qatılıb. O bildirib ki, Hamlencilin ailəsi ilə qohum olub. Əməkdar artist Bəsti Sevdiyeva yenidən nənə olmasına münasibət bildirib və onu evləndirdiyi oğlu Ayxanın övladı dünyaya gəlib. İfaçı yeni doğulan qız nəvəsinə Ayasofya adı qoyub. Ayxan xanımı və övladı ilə Rusiyada məşhurlaşan Azərbaycanlı ifaçı Hamlelin qardaşı Samədinin toyuna qatılıb. O bildirib ki, Hamlencilin ailəsi ilə qohum olub. Jo video çəkərək Bəsti Sevdiyevanın yenidən nənə olmasına münasibət bildirib və onu təbrik edib.